Her vaxtınız sabahınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Bugün bazar günü 27 fevral 2022-ci il tarixdə Açıq Söz proqramının canlı bağlantısındayıq və canlı bağlantımız birbaşa Kiyevlədir. Yəni əslində bütün ürəyimiz, qəlbimiz, düşüncəmiz elə Kiyevlə döyünür, Ukrayna xalqı ilə döyünür. Bugün Bakıda çox möhtəşəm bir aksiya oldu. Azərbaycan o 22 fevral müttəfiqlik bəyannaməsinin nə dərəcədə önəmsiz olduğunu bugün sübut etdi. Yəni bir daha sübut olundu ki, haqsızın yanında yox, məhz haqlının yanında dayanmaq lazımdır. Başlamayacağım. Ukraynadan değerli soydaşımız Qubadlı rayonunun keçmiş icra başçısı hal-hazırda Ukraynada yaşayan ve Ukrayna Zabitler Birliği'nin rehberliğinde temsil olan hürmetli Elxan Bey Nuriyev canlı bağlantımızdadır Kiyev'den. Elxan Bey hoş gördük, her vaxtınız xeyir olsun. Salam, salamlıyorum sizi kardeş ve bütün Elxan tamaşaçıları. Bey var olun, teşekkürler. Yani cezanız mübarek olsun deyək, cezabətiniz mübarek olsun Sağ olun. deyək. Harda dünyanın istənilən nöqtəsində bu məsələnin təəssüflər olsun ki, bizim efirdə de Hristiyanlar arasındaki savaş kimi təqdim etməyə var. Mən düşünürəm bu savaş xeyirlə şər arasındaki savaşdır. Haqlı ilə haqsız arasındaki savaşdır. Avtoritarizmlə demokratiya arasındaki savaşdır. Ve ona göre de biz Ukrayna halkının yanında olmak hem de vefa borcumuzdur. Çünkü bizim de haklı savaşımızda yanımızda oldular. Kiyev'de durum necedir? Öten 3 günde 72 saat ərzində Ukrayna Müdafiye Nazirinin de dediği gibi muhteşem bir müdafiye sergileyip Ukrayna'nın ordusu da halkı da ben az önce İran International kanalında Poltava'da bir Ukraynalı hanımın elinde Molotov kokteyllerini düzelttiğini gördüm. Bu bir milletin ölümdürüm savaşıdır. Bu millet yaşama hakkıdır. Elhan Bey, eşit izleyicilerden karşı ederim efiri. Paylaşın, beğenin efiri. Kiyev'den Elhan Nuriyev'dir. Elhan Bey buyurun. Salamlıyorum. Size necə deyirler bir təhər çatdım sizin efirə söz vermişdim. Var olun. Yaxşı da her şey. Kiyevə raket zərbələri indirmək istəyirlər ama hava hücumundan müdafiə qurğuları dünən bütün gecəni ve indi de elə ara sıra Kiyevə atılan raketleri məhv eləməklə məşğuldur. Heç bir təşviş, panika yoxdur. Küçələrdə insan azdı, ona görə ki komendant saatıdır. Deməli rəsmi dövlət strukturları, yəni həm xüsusi xidmət orqanları, həm hərbiçilər, həm ərazi müdafiə qərargahının üzvləri şəhərin qorunması ilə məşğuldurlar. Hər bir ev, hər bir dövlət inzibati bina hamısı nəzarətdədir, amma şəhərdə deməli deyim biləsiniz, dönərim mən başqa bir efirdə dedim. Bunların planları təxminən oktyabr-noyabr ayından Alfa'nın qrupları deməli Kiyevdə riyelterlərdən çoxlu sayda mənzillər götürüblər və o zamandan fevralın 18-nə qədər hissə-hissə yerləşiblər Kiyevə və fevralın 18-dən silah sursatdan təmin olunublar və adda budda, orada burada yəni Panikalar yaradırlar ki, güya cəmaət çıxsın, qaçsın, partlatsınlar. Bu günləri Traiçnə rayonunda 16 mərtəbəli binanın qarşısında bir partlayış da baş verdi. Mülki adamlar da zərər çəkdilər, çoxlu avtomobillər yandı. Neyse, sözüm ondadır ki, hər şey yaxşıdır, əladır. Şəxsən mən baş verən bu müdafiə məsələlərindən çox razıyam. İnsanlar çox nizam intizamlıdırlar. Belə. Yəni bütövlükdə hər şey Çok güzel yani qələbədən xəbər verir və inşallah yaxın 10 saatda, 20 saatda, 30 saatda bildiyiniz kimi yəni Lukaşenko zəngləyib Zelenskiyə yəqin eşitmisiniz. Bəli, Düşmən bu tərəfindən. danışıqlarla bağlı söhbətimizi elə davam etdirəcəyik. Buyurun, Bəli. sizlərə keçid aldınız özünüz. Yox, elə ardınca keçdim ona ki, düşmənin deməli düşmən bataqlığa düşüb. Sözün bütün mənalarında. Sizi inandırıram ki, Kiyev şəhərinin ətrafı, yəni elə materiallar var ki, sizə göndərə bilmərəm. Şəxsi sizə göndərərəm. Kiyev şəhərinin ətrafı düşmən
meyitleriyle doludur. Hatta biz Kırmızı Xaça müraciət edirdik, yalvarırıq ki onları da, tamaşaçılardan, dinləyicilərdən üzr istəyirəm, olanları deməliyik de, müharibənin dəhşətləri çoxdur. Onları orada it, canavar, vəhşi heyvanlar yeməsin. Yəni, bax, belə bir yiyəsiz bir ordu var, Ukraynaya gəlmiş yiyəsiz, pis təchiz olunmuş, amma sayca çox, dəfələrlə çox, yəni tarakan sürüsü kimi. Deməli, qırdıqsan elə bilsən ki, o hardansa çıxırlar. O dərəcədə yəni çoxdular, amma təxminən bayaqçı hesablamalarımıza görə, mən bir nəfərə də Facebook'da da yazmışdım, Ukrayna-Rusiya itkilərinin tənasübü 1:30-adır. Bir Ukrayna. Nə qədər hesablanır? Mən bu günləri gördüm, 4500 hesablanır. Təxminən Rusları artıq 5000-i keçdilər bizim, aha, bizim bildiklərimizə görə. Məsələn, dünən gecə, elə mən də oradaydım, şeydə, 2 dənə AN-76 vuruldu şəhərin üzərində. İl 76 üzr istəyirəm. Bağışlayın, yorğunam. Yox, yani, rahat olun, rahat olun. Hə, yəni mənə başa düşərsiniz. İndi onun içərisində 50 adam olub, 150 olub. Adətən 150 nəfər desant olur da. Babruşkadan gəlirdilər, Belarusiyadan. Deməli, çox təəssüf ki, Belarusiyada müharibəyə qatılıb. Ona görə döyüş perimetri çox böyükdür. Təsəvvür edin ki, Berestesk, Valın tərəfdən, yəni Belarusiyanın Polşa sərhədindən başlamış, bütün bir 200 neçə dərəcəli bucaq altında Ukrayna, bütün bu belə bir az qala bütöv bir dairə üzrə vuruşur. Həm də Dnestriyanı Respublikadan birinci gündüzdür, sonradan deyəsən ateş açılmadı. Dnestriyanı Respublikanı da qatmışdılar. Yəni Rusiya nə gücü varsa hamısını töküb bura, amma xeyri yoxdur. Amma xeyri yoxdur, heç qalib gələ də bilməz. Yəni bu əzmkarlıqla, bu nifrətlə düşmənə, yəni xeyri yoxdur. Hə, danışıqlarla bağlı da, danışıqlar onu göstəricisidir ki, Rusiya tərəfin, düşmən tərəfin infrastruktur problemləri var, düşmən tərəfin təchizat problemləri var. Düşmən tərəfin baş pozuqluq problemi var. Düşmən tərəfin əsir düşənlərin sayı kütləvidir. Bax, bayaqları yenə bir dəstə, haradasa bir 20 nəfər ruslar yeməyə əsir düşürlər, inandırıram siz. Elxan bəy, sizin də belə bir yanaşmanız var idi, oxudum. Dediniz qəsdən əsir düşürlər, az qalırlar. Bu Rusiyanın biz Sovetlərin ordusunu gözümüzün önünə gətirib, biraz əzəmətli, amma sadəcə əzəmətli idi təbii ki. Strateji baxımdan da indi Rusiyanın da indi atom bombası var, söhbət ondan gedir. Amma Rusiya bu səviyyədə təchiz olunmamış ordu ilə gəlib Ukraynaya biraz qəribə gəldi açıqdır bizə. Hətta azdılar, tox yemək üçün əsir düşürdülər. Belə bir ifadənizi mən gördüm sanki. Bizim dostlarımızdan biri Andrey Piddubnyak, Rusça Paddubnyak. Deməli, mənə ön cəbhədən yazmışdı və məlumat göndərmişdi. Bir video material da çəkmişdi. Bu Çernobil yolundan Dömir tərəfdən. Rus əsgərləri doğrudan, hətta zabit, bir nəfər zabit, yemək üçün öz bronejletindən, kaskasından imtina edir, verir cəmaata ki, yəni mən sizlə deyir, döyüşmürəm. Bizi deyir, güya deyiblər ki, təlimə gedirsiniz. Biz heç bilmirik, hara gəlmişik. Yəni, bilirsiniz, Rusiya ordusunun yarıdan çoxu Utsepkadan sonra, Utsepka deyirlər də, bilirsiniz, xüsusi təlimlərdən sonra 6 aylıq serjant məktəbləri olur, bilirsiniz. Onlardan sonra bizdə ordu, bilirsiniz, Ukrayna ordusu 80% kontrakt əsasındadır. Yəni, biz NATO standartlarını artıq seçmişik və 20%-dən də inşallah 2025-ə qədər imtina eləyəcəyik. 20% bizdə çağırışçılar. Bizim çağırışçılar döyüşə getmirlər. Bizim çağırışçılar elə köməkçi strukturlarda işləyirlər, poligonlarda, orada, burada kömək, yardım üçündürlər. Nə demək istəyirəm? Yəni, Rusiyanın sayı, qoşunların sayı çox olsa da, amma həm pis təşkil olunublar, həm keçən il apreldən demək, onları çadırlarda saxlayıblar, deməli, ki, fırladırdılar bütün Ukraynanın şərq, cənub, şərq, şimal bölgələri üzrə. Təbii ki, həm qoşunlar yorulub,
Həm bilirsiniz, ideya, hansı ideya uğrundakı döyüşsünü, məsələn, Rus ordusu da, o mənada da deyirəm. Elit, yəni xüsusi o, necə deyim ki, çobud alınmasın, o qudurğan strukturlar ki var, alfa, məsələn, xüsusi təyinatlıları Rusların, desant qrupları var ki, xüsusi onları belə beyinlərini də yiyiblər. Onlardan başqa öbür əsgərlər, heç, valla, heç özləri də bilmirlər niyə gəliblər bura. Ona görə qoşunu, bax, indi tank kolonu atıb qaçıblar bayaqları. Bir rota, 8-9 dənə tankı qoyub qaçıblar yenə. Yəni, müqaviməti də görürlər. Təbii ki, müqavimətsiz olmur bunlar hamısı. Onlar görürlər ki, əlaqələri var təbii ümumi radio tezliklərdədirlər. Görürlər ki, müqavimət böyükdür. Ona görə də xüsusi bir canfəşanlıq yoxdur, belə deyək, Ruslar tərəfindən. O xüsusi orqanlardan başqa, o necə deyirlər, elitar hərbi hissələrdən başqa və ən çox da Ukrayna zərbə raket hava sistemlərinə yendirirlər. Belə üzbəyiz döyüşdə onların bizdən bacardığı bir şey yoxdur. Mən tam səmimi deyirəm, üzbəyiz səncər döyüşündə, yəni Rusiya ordusu, bizim üçün, belə deyək, 1-2 günlük məsələdir. Elxan bəy, siz indi Zabitlər Birliyinin rəhbərliyində təmsil olunursunuz uzun zamandır. Bəli. Hər zaman sizlə danışanda son zamanlar deyirsiniz, poligonduyuq. Hər halda hazırlıqlara nəzarət edəmsiniz bir qurum kimi. Biz də, məsələn, mən düşünmürdüm, Ukrayna ordusu bu qədər müqavimət gücü yüksək ola bilər. Yəni, Ukrayna ordusu dünyanın aparıcı ordularından sayılmadığına görə, amma xalqın əhval-ruhiyyəsi, xalqın millət, ordunun yanında olması. Biz açığı 44 günlük savaşda bunu biraz yaşadıq. Amma biz hər halda real olaraq ermənilərlə döyüşürdük. Amma söhbət dünyanın qüdrətli ordularından biri olan Rusiyadan gelir və əslində bu mif sınır. Bu mifin sınmasında, Rusiya ordusunun mifinin sınmasında Ukrayna xalqının müqavimətini mən çox yüksək dəyərləndirirəm. Sizin yazılarınızdan birində var ki, bugün oxudum bir səhər saatlarındakı 16 mərtəbədə cəmi 23 nəfəri, mən Kiyevdən heç yerə gedib, 500 gedib, 500 gedib bayaqları soruşdum, indi gəlmişəm evədə, görürsünüz, siz sizdən görüşmək üçün. Hara gedirsiniz? Bax, indi siz hər halda mülki şəxsiniz, o zabit deyilsiniz, düzdür ki, zabitlər birliyində təmsil olunur. Bax, mən zabitəm, zabitəm və müdafiə qərargahındayım, mən zabitəm, mən döyüşürəm, mən xalqın içindəyəm, məsələ getmək fikrim yoxdur və səhv təsəvvürdür. Üzr istəyirəm, faydamı görə sizə aid deyil, Azərbaycana aiddir bütövlükdə. Çünki Ukrayna ordusu, Rusiya ordusuna məhz neçə aylardır, keçən il aprel ayının 16-sından Rus qoşunları Ukraynanın başına fırlanırdı. Mən 100 dəfələrlə demişəm ki, Ukrayna ordusu çox güclüdür. Ordu nə demək etək? Ordu duxdur da, yəni ruhdur. Nəyini deyək, hansıydı? Azərbaycan ordusu indi hazır, yetişmiş, pişmişdir. Yəni Qarabağ milli ideyadırsa. Qarabağ milli ideyadırsa, deməli onun qarşısında, Azərbaycan ordusunun qarşısında heç kəs dura bilməz Qarabağda. Yəni bu Azərbaycan xalqının vahid milli ideyası ola bildi də Qarabağ. Bildiniz, yəni Qarabağın azad edilməsi Azərbaycan xalqının vahid milli ideyası ola bildi. İndi də Ukraynalıların vahid milli ideyası Avropa Birliyinə girməkdir, NATO-ya üzv olmaqdır, ümumiyyətlə Rusla olan hər şeyi kəsməkdir, ayrılmaqdır. Bütün, bayaq siz deyirsiniz, əslində sivilizasiyalar müharibəsi gedir. Sivilizasiyalar ya Asiya tipli diktator ölkələri qalır, ya da Avropa tipli tez-tez dəyişən siyasi hakimiyyətlər, siyasi elitalar və insana hər şeydən yüksək qiymət verilən bir cəmiyyət qurulur. Ukraynalılar 2004-cü il Narıncı İnqilabından sonra mən 43 ildir burada yaşayıram. Yəni, Azərbaycanda yaşamışam, işləmişam o heç. Demək istəyirəm ki, əlaqələrim kəsilməyib. 17 yaşımdan tələbə kimi bura gələndən. Son 18 ildə Narıncı İnqilabdan sonra Ukraynalılar tamam başqa bir millətdirlər. Yəni, Ukraynalılar qul psixologiyasını atıblar. Ukraynalı sadə vətəndaş generalın pagonundan yapışır, deyək sənə pagonu mən sökərəm. Sən filan qanunu pozdun. Yəni, belədir bu cəmiyyət. Artıq bu cəmiyyət dəyişib. Bu cəmiyyəti geri döndərmək mümkün deyil. Bunu Ruslar başa düşmək istəmirlər, amma Ruslar çar sevən millətdirlər, imperator sevən millətdirlər, qulluq eləməyə qulluq bazdırlar. Ukraynada belə şey yoxdur. Artıq insanlar bilirsiniz, hər şey insanın beynində baş verir də, siz bunu bilirsiniz. Çox maraqlıdır Elxan bəy, burada bir
mənim üçün də maraq doğurdu bu sual. Yəni Ukraynalılarla Rusların arasındakı fərqlər bizimlə digər yaxın türk xalqları arasındakı fərqlər. Yaxınlar da Slavyan xalqlarıdılar. Elə deyil. O da səhv. O da səhv. Fərq hardan doğur? Fərq hardan doğur bu fərq? Çox maraqlı. Fərq ondan doğur ki, Ukraynalılar təmiz qanlı belə deyək, Slavyandılar, amma Ruslar Macar, Fin, türk tayfalarının və Ukraynadan qaçan Slavyanların simbiyozudur. Aha. Rus dili, ona görə Rus milləti yoxdur, Rus xalqı var da. Biz Rus milləti yoxdur, axı Rus milləti anlayışı yoxdur. Aynen. Və bu gün də mən yazmışdım, bayaqlarda yazmışdım. Yəqin görməmisiniz. Ki dillər də fərqlidir. Sadəcə olaraq Tsar direktivlərinə görə 2-ci Yekaterinanın Pyotr 1-dən başlayaraq, hətta İvan Qrozun dövründən, amma İvan Qrozun dövrü müəyyən mənada şimal əraziləri tuturdu və Qafqaz tərəfə gedirdi. Ukraynalıların elə bir uzun müddətli müharibələr olmayıb. Demək, Tsar direktivlərinə görə Ukrayna dili ruslaşdırılıb. Məsələn, mən Ukrayna ilə danışaram, siz mənə başa düşməzsiniz. Palyaq dilinə daha yaxındır, eləmi? Bəli. Palyaq soya daha yaxındır, eləmi? Yox, palyaqdan söhbət getmir. Bilirsiniz, feillər eynidir demək olar ki, da, o feil deyilik də, o hərəkətə. Tubi. Amma mübtədalar tamam fərqlidir. Məsələn, Rusya, Rus dilində ev əşyalarının hamısı alınma sözlərdir. Abajurdu, karnizdi, nə varsa evdə, hamısı Alman sözləridir, Holland sözləridir, Fransa sözləridir. Amma Ukrayna dilində elə deyil. Ukrayna dilinin məişətində hər şey əski Slavyan dilindədir. Yəni, Ukrayna dili, Serkovna Slavyanski dili qoruyub saxlaya bilib və Kiyev Rus dövlətində hakimiyyət ala bilməyənlər ki, Yanukovic kimi qaçıblar şimal torpaqlarına, Suzdal knyazlığına, sonradan ki, Moskva knyazlığı, Moskva şəhəri tikilib. Və orada Qızıl Ordu ilə, bizim Qızıl Ordu, yəni bilirik, bizim babalarımızın Batının qoşunları ilə qarışıblar, Macar Fin qrupları ilə qarışıblar və orada bir simbioz Rus dili düzəlib. Ondan sonra da ikinci Pyotr, birinci Pyotr getdi, ki, Avropaya pəncəri açırdı, gətirdi oraları mütəxəssisləri, yadıza gəlir də, yəni bilirsiniz, 17-ci əsrdə. 17-ci əsr, 18-ci əsrin əvvəlləri. Və orada bütün deməli onların dilləri çox qarışıb. Alman dili, nə bilim də bütün terminlərin çoxu rus dilində Slavyan sözləri deyil, biləsiniz bunu. Əzizlər, nəzərinə çatdıram ki, Kiyevdən İlxan bəy, İlxan Nuriyev hazırda canlı bağlantımızdadır. İlxan bəy, yəqin ki, izləyicilərimiz üçün də maraq olar. Öncə bu dəyərli izləyicimiz Rəfilə xanımın sualını sizdən soruşum. Mənim özümdə çox suallarım var. Amma çox vaxtınızı almayacaq. Bilirəm, çox yorğunsuz. Rəfilə xanım soruşur. Salam, Zelenski danışıqlar üçün vasitəsi kimi Bakı və Türkiyənin olmasını istəyib. Hazırki vəziyyətdə kimin ev sahibliyi etməsi daha obyektiv olar. Mən Rəfilə xanımın sualına əlavə edim ki, seçilən yerlərdən ikisi İstanbul və Bakıda olan içərisində Bratislava var. Deməli, başqa şəhərlər də var. 5 şəhərin adı var orada. Amma hər halda Rəfilə xanımın sualının cavabını İlxan bəydən eşitmək istərdik. Bilirsiniz, Rus çarı özün patişah hesab eləyir də, deyir, mən dediyim yerdə olmalıdır. Hələ ki, onların şərtləri bizə, deməli, sərf eləmir. Mən bu barədə 3 gün əvvəl yazmışdım. Deməli, 4 şərtləri var. Dördüncü şərtlər var, amma ən birinci şərtlər ondan ibarətdir ki, Ukrayna silahlı qüvvələri güya atəşkəs eləməlidirlər, silahları yerə qoymalıdırlar. Ondan sonra güya danışıqlar başlamalıdır. Rus çarının istədiyi, yəni biz onun psixologiyasını bildiyimizə görə deyirik, o deyir, mən dediyim yerdə olacaq, mən istədiyim yerdə olsun. Və Lukashenko kimi bir oyuncaq, kukla prezidenti atıb ortaya, bugünləri bilirsiniz, Lukashenko deməz Zelenski ilə əlaqə çıxıb. Əvvəl müəyyən razılığa gəlirdilər, sonra nədənsə deyəndə, yəni dediyim kimi şərtlər. Məndən də olsa Bakı ideal variant, mənim üçün şəxsən. Amma görək, yəni bu məsələni necə deyirəm, hamı bilir ki, Kremldə həll olur. Yəni İstanbulda, yəni Türkiyədə ideal variant ola bilər.
Putin'in Avropaya getməyinə mən inanmıram. Artıq onlara qarşı böyük sanksiyalar tətbiq olunub. Avropanın artıq demək olar ki Türkdən asılıdır Rusiya-Avropa münasibətləri. Artıq Putin Avropada arzu olunmaz və əli sıxılmaz bir insan obrazındadır. İnanmıram ki Avropanın arasındasa görüş olsun. Yəni yenə də qalır Bakı, Azərbaycan, Türkiyə və yenə Belarus sərhəddində, amma garantiya yoxdur. Yəni onlar ifadəmə görə üzr istəyirəm, vəhşi bir şeydirlər. Hər şey eləyərlər. Məndən olsa Bakıda keçirlərdi görüşlər. Hər halda biz tək Ukraynaya yox, belə deyək, Rusların da psixologiyasını bilirik. Azərbaycan çox bu mənada mümbütdür. Bakıda bugün çox möhtəşəm bir aksiya keçirildi Ukrayna səfirliyinin qarşısında. Bilirəm, bilirəm. Reaksiyalar necə oldu Elxan bəy? Reaksiyalar hələ təzə gəlir də Bakıdan məlumatlar. Yaxşıdır təbii ki. Onsuz da Ukrayna xalqı bilir ki, Azərbaycan xalqının yanındadır. Amma mən də dostlarımıza dedim ki, Ukrayna onsuz da bütün dünya dəstək verir. Çalışmaq lazımdır Rusiya tərəfə təzyiq eləmək. Mən müharibənin birinci gündə yazmışdım ki, Ukrayna bayrağı fonunda şəkil çəkdirmək azdır. Siz Avropada, Amerika, Azərbaycan reallıqlarını bilirik. Heç olmasa Avropada, Amerikada yerli oranın əhalləri ilə, yəni Ukraynalılarla bir yerdə Rusiya səfirliklərin blokluyun, təzyiq eləyin, beynəlxalq təşkilatlara təzyiq eləyin. Bu mənada çox istəyərdik ki, Rusiya tərəfə təzyiq olsun. Yəni, Ukraynaya dəstək onsuz da halal olsun xalqımıza. Yəni, haqqına haqqa verməyən xalqımız var. Bunu hamı görür. Yəni, insanlar, inandırıram sizi, çatlarda, heç Ukraynalılar yoxdur, Azərbaycanlılar, Ruslar yıxıb sürüyürlər. Biləm, görürsünüz, görmürsünüz, məyən o streamlər var, Rusların streamləri var. Elə Azərbaycanlılar var, danışa da bilmirlər ha çoxu. Elə əzbərliyiblər bəzi belə deyək standart frazaları. İnanın ki, yıxıb sürüyürlər. Bütün çatlara hara girsən Azərbaycanlılar maşallah, maşallah olsun. Cavan uşaqlar, qız, oğlan, qadın, kişi doludur hər yerdə. Yəni bu mənada onsuz da bilirlər ki, Ukrayna Azərbaycanlılar Azərbaycan xalq olaraq, yəni xalq diplomatiyası olaraq yanımızda yəni hakimiyyət də elədi. Bilirsiniz, yəqin, dünəndən də göstəriş verilib ki, təcil yardım maşınlarına, yaralıların maşınlarına filan-filan sokar pulsuz benzin də verəcək. Bəli, bəli. Maşınlara, müraciətlərə. Hər halda belə şeylər yaddan çıxmır da, bilirsiniz, tarix üçün bunlar vacib şeylərdir. Belə tarix üçün, insaniyyətliyi üçün, gələcək hər şey üçün. Yəni, nədir ki, göz sokarın milyardları, trilyonları var. Qazanmasın zapravkalar ayda 30 min dollar, qazansınlar 20 min dollar. Bəli. Deməli, İlham bəy, bizim izləyicimiz hörmətli Qiyas bəy də sizi salamlayır. Qiyas Sadıqov, mən də tanıyıram Qiyas bəy də. İlham bəy, salamlayıram. Burada məsələ Slaviyanıq deyil, Rus imperiyasının başqa formada bəhasıdır. Qazaxıstandan sonra daha da vəhşiləşdilər. Başqa bir izləyicimizin fikrini oxuyuram. Sevinç xanım deyir, Mir Spasiyot Lübovi Dabrata bu müharibəni saxlamaq lazımdır. Şübhəsiz, müharibəni kim başlayıb? Yəqin ki, elə Elxan bəyin dediyi kimi o dövlətə etiraz etmək lazım. Yeri gəlmişkən, Rusiyanın da ayrı-ayrı şəhərlərində anti-müharibə aksiyaları keçirilir. Yəni, bu Rus millətinin, Rus xalqının vicdanı oyaq insanları təbii ki, bu məsələyə yox deyəcəklər. Rüqar Ələkbərov deyir, düşünürəm ki, belə isə Putin ötəsindən gəlsə, ancaq Rusiya xalqının özü kütləvi etirazlar və s. ki, mübarizə metodları ilə gələ bilər. Hər halda bu da var, şübhəsiz. İzləyicimiz yazır, Kadirov rəsmi şəkildə Ukraynaya qarşı döyüşməkdən imtina etdi, tək qalan Putin dünyanı məhv etmək üçün sözü dünya müharibəsi. Kadrovun özür istəyirəm bəy, olarsa mən bir söz deyim. Kadrovun qoşunu qaldı ki, hamısını qırdıq döydük. Kadrovun spetsnazının hamısı Ukraynada məhv oldu. Komandirinə qədər. Spetsnaz yox idi Kadrovun. Hamısı, deməli, Qostomeldə aeroportda, Kiyev şəhərində axırıncılar tutuldu, bayaqları cünorta üstü. Deməli, təcili yardım maşını ilə girdilər, patlatmaq istəyirdilər bəzi yerləri. Kadrovun spetsnazının hamısı məhv olunub və dediyim kimi
Əlində xanım deyir ki, dünyanı gözəllik və sülh xilas edəcək. Kimlə? Vəhşi ilə əlində silah gəlib səni öldürür. Yəni biz məsələn şəxsən mən Ukraynalı necə deyə, mən o dəqiqə deyir ki, bəs onda Qarabağı siz nə istəyirdiniz ki? Bəli, doğru, doğru. Yəni düz argumentdir də, yox. Bəli, əlbəttə. Kimlə baxır, kimlə də? Axı bu adam sivilizasiyalı insan deyil, bunun oturub danışasan. Bu elə deyir, mən səni öldürürüm. Mən nə deyirəmsə olmalıdır. Yəni belədir. Yəni Mirislam Cavadov yazır ki, Xan bəy, artıq Ukrayna ilə Rusiya görüş yerini təyin etdilər. Bu Belarusiyanın Qomel şəhəri elan olunub. Çox xəbərdir. Xeyr, imtina olundu. İmtina olunub. Yəni mən bununla bağlı da sizə sual vermək istəyirəm. Əslində həmin kontekstdə ki, Azərbaycanda da bəzi xəbər saytları fikri çaşdırırlar. Bəzi şəxslər də fikri çaşdırırlar. Hətta bizə deyirlər ki, siz niyə tərəf tutursunuz? Qardaşım, haqlının tərəfini tutmaq nə vaxtdan tərəfsizliyi pozmaq olur? Biz haqlının tərəfində, biz Qarabağ savaşında deməli idik ki, müharibə olmasın. Yəni az öncə Elxan bəy bildirdiyi kimi. Elxan bəy, necə düşünürsünüz? Bunun arxasında nə var? Deməli, bəy, provokatorlarla bağlı, Azərbaycanla bağlı. Mən burdan sizə rəsmi deyirəm. O gün istədim yazım, yəni vaxt yox deyə yazmağa. Mənim fikrim var, Azərbaycanın xüsusi xidmət orqanlarına ayrıca məktubla müraciət edeyim. Çünki müharibə başlayandan bir neçə saat sonra, hətta bir neçə tanınmış, mən deyərdim sizdə cəmiyyətdə tanınmış insanlar, Rusiya pərəs yazılarla çıxış eləyirdilər, bir neçə nəfər yazırdı, Kiyev düşdü, özdə belə, nə bilim, çox yabırçı, sırağa gün biri var, nədir, talih, xasməm, Allah yazımdan çıxdı, nəysə, yazmış ki, Zelenskiyə qaçdı, ay nə bilim, belə oldu, elə boş-boş, özdə elə şey yazırlar, əm oğlu ilə danışdım, xalam qızı dedi, nə bilim, əskəri yoldaşı mənə dedi ki, elə də yalandan argumentləşdirirlər, mən sizə burada bir söz deyəcəm. Mən çox istəyərdim ki, mənim sözümü Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları işitsin. Mən Əli Nağıyevlə müharibədə bir yerdə olmuşam. Onu bir qorxmaz və millətçi və yaxşı bir əməliyyatçı kimi tanıyıram. Qoy elə bunu mənim rəsmi müraciətim kimi bilsinlər. Ukraynanın müharibəsi, mübarizəsi ilə Qarabağın mübarizəsidir. Həmən eyni şeydir. Mən xahiş edirəm Azərbaycan xüsusi xidmət orqanlarını, o adamları heç olmasa bir dəvət eləyin, müxalifə olduqlarına görə dəvət eləməyin. Milli təhlükəsizlik məsələsi, bax elə bu informasiya təhlükəsizliyidir. Onlar Azərbaycan xalqın zərbi altında qoyurlar. Azərbaycan bizdə müxalif, mən görmədim bugünkü Ukraynanın əleyhinə danışsın. Ukraynanın əleyhinə danışanlar, dünən Əli Həsənovun yanında olanlar, dünən Ramiz Mehdiyevin yanında olan. Bəli, elə mən də onu deyirəm. Yəni burdan mən müraciət edirəm Azərbaycan zabitlərinə. Azərbaycanda qeyrətli xüsusi xidmət orqanlarında çox qeyrətli insanlar var. İnan ki var. Mən tanıyıram çoxunu indi. O vaxt bir yerdə döyüşmüşdü. O vaxt leytinant idilər, kapitan idilər. İndi maşallah hamısı idarə rəisi, polkovniklər, nə bilim, generallar olublar. Mən o dostlarıma müraciət edirəm ki, bunların ipini çəkin. Deməli, bilirsiniz nədir? Bakıda 3000-lik, 5000-lik nə qədərsə də mən də gördüm. Çox ayrı-ayrı yerlərdən çəkilmiş sujetlər gördüm. Hər halda bir neçə min insan var idi yəqin ki. Şübhəsiz. İnsanların o boyda fədakarlığı, balaca körpələr, qadınlar, nə bilim, dinc əhalinin, Ukrayna xalqının yanında olması, bu insanlar kölgə salırlar. Yəni belə şeylər eləmək olmaz. Mən Kiyev şəhərinin mərkəzindəyim. Siz mənə bu şəkilə görə bilirsiniz. Mənə bura olduğum yerdir. Mən sizlə burdan neçə dəfələrlə biz efirdə olmuşuq. Yəni siz bilirsiniz ki, mən Kiyev şəhərindəyim. Mənim nə marağım ola bilər ki, olmayan şeydir. Bu məsuliyyətdir, cavabdehlikdir. Ukrayna nəinki döyüşür. Ukrayna sadəcə olaraq hələ əks hücuma keçməyib. Və o günlər yaxındadır, bilərsiniz bunu. Çünki Ukraynada mən öz əlimlə deyəndə biraz yekə çıxır. Mən iştirakımla bizim rayonda, Şevçenko rayonunda 18 min avtomat verdik. Öz də kimlərə? 30-35 yaşında cavan oğlanlara, biznes olan insanlara, canın axıra qədər qoyacaq insanlara. 18 min. Xalq döyüşür. Xalq nəinki döyüşür? Xalq zəncir gəmirir. Xalq Putin elə bir səhv eləyib ki, bununla da Ukrayna ilə Rusiya münasibətləri bitib.
İnnen belə mən sizi inandırıram. Erməni ilə türk barışar. Ərəblə Yahudə də bəlkə barışar. Amma Ukraynalının Rusya etibarı yoxdur. Bir şey də deyim. Siz bilirsiniz də mən burada oxumuşam. Mənim tələbə yoldaşlarım 79'dan da 43 il əvvəl 17 yaşımda mən bura gəlmişim. Mənim tələbə yoldaşlarım 40 neçə ildə mən məcbur eləyə bilmirdim ki, siz Ukraynalısınız, kişi siz öz dilinizdə danışın da. Bir həftədə hamı keçib Ukrayna dilinə. Bir həftədir. Öz də elə maşallah elə savadlı danışırlar ki, hamı savadlı insanlardır, zabitlərdir. Yerli yenə hamısı ərazi müdafiə qərargahlarında biri rota komandiridir, biri vzvod komandiridir, biri məhəllə kvartalın komandiridir. Nə demək istəyirəm? Ukraynanı yoldaş Putin bir daha birləşdirdi. Bizdən millət elədi. Ukrayna xalqından millət düzəltdi. Mən bilmirəm, indi onu alladıblar deyiblər ki, cəmaat burada onu ağ bayraqla gözləyir, ya Rus bayraqları ilə gözləyir, ya Sovet bayraqları ilə gözləyir, ya elə onun başı çatmır, huşu elə gətirir. Ya ümumiyyətlə, onun xəbəri yoxdur dünyada. Kəvabi məsələsidir. Ha, nəsə, bəli, kəvabi, üzr istəyirəm, düzdür, laf düz deyirsiniz. Ahmet Salih Özdəmir Anadolu'dan bir qardaşımız yazır ki, Çeçenlər nədən Rusiyanın yanında savaşıyor? Ahmet Bey, mən sizə bir məlumat deyim ki, dünən mən canlı yayında onun məlumatı paylaşdım. Çeçenistanın macirətdəki İçkeriya Respublikasının Çeçenlərin, onlar o deməli Dudayevlərin, Məsədovların, Basayevlərin o legitim hakimiyyəti deyək də, Rusiyanın işğalına razı olmayan hakimiyyətlərdir. Ahmet Zakayev Britaniyada macirət hökumətinin başçısıdır. Onlar Ukraynanı müdafiə etdilər. Və hörmətli İlxan bəylə qeyd edir ki, Ramazan Kadirov öz qoşunu ilə gəlmişdi. Özü də çox üzücü bir haldır ki, namaz qılma səhnələrini göstərir, sonra gedib günahsız insanlara güllə atırlar. Bu, əslində, İslam'a qarşı ən böyük zərbədir. Yəni, İslamın ədalət prinsipi var. Gözdən salınmasıdır, bəli. Əlbəttə, mən də elə düşünürəm. Başqa bir izləyicimizin sualı var. Donbas, Luganskə bütün işğaldadır. Ya 2014-dəki ancaq? Yəni, bu barədə əgər izləyicimizi məlumatlandırarız qısa da olsa. Deməli, mən sizə inandırım. Hələ bir iki məntəqədə döyüş perimetrinə ruslar geri atılıblar. Donbasda. Yox, Donbas, Luganskə yox. Tam işğalda deyil. Mən bir də qayıdıram Ramzan daha doğrusu Çeçenistan məsələsinə. Qardaşımız soruşur, niyə bilirlər? O günləri fevralın 23-cü bilirsiniz, Çeçenistanın 92-ci ildə Dudayev elan elədi ki, deportasiya günüdür, elan elədi ki, milli dirçəliş günümüz olsun. Mən də beynəlxalq konferansda çıxış eləyirdim. Bilirsiniz, o boyda şərəfli bir millət hər halda 96-cı ilə qədər, sonra 99-cu ilə qədər, Putin hakimiyyətə gəlinə qədər sındırılıb müəyyən mənada, siyasi hakimiyyətlə sındırılıb, özünə oxşarları təyin eləyib, təbii ki, özünə oxşarlardan, reketlərdən qoşun düzəldib və o təziklərlə, mən belə başlaşıram ki, elə Putin onların hamısının, nə deyirlər ona, puş işlemiyası, ət kimi, satdıq ət kimi göndərib ki, Ukraynalılar bunları məhv eləsin. Çünki spesnazın, Çeçenistanın xüsusi təyinatların hamısı burada qırıldı. Mən buna qarantiya verirəm. İkinci məsələ deyirsə, Əhməd Zakayev hökumətin başçısı olaraq, təbii ki, biz bunu yüksək qiymətləndiririk, amma Əhməd Zakayevin qurmaq istədiyi imaratdır. Yəni, şəriət dövlətidir. Və Allah Dudayeva və parlamentin sədri Axıya Didiqov məndən xahiş elədilər ki, onların da müraciətini mən çatdırım. Çeçenistan diasporası bir neçə yerə bölünüb, çox təəssüf ki, çox təəssüf ki. Orada şəriət tərəfdarları var, şəriət dövlətinin və çox təəssüf olsun ki, Çeçenistanın özünü pravitistə keçini deyən Əhməd Zakayev ki, din dövləti qurmaq istəyirlər. Amma Allah Dudayeva, yəni Cühər Musayev üçün həyat yoldaşı və parlamentin sədri, onlar respublikaçılar da var. Allah xanım məncə Tiflisdə idi son zamanlar. İsveçdədir, lazım olsa, istəsəz mən sizi nefirə də dəvət edə bilərəm, istədiyiniz vaxt. Çox təşəkkür edirəm. Nə demək istəyirəm? Yəni, bu məsələlərdə ehtiyatlı olmaq lazımdır belə tipli məsələlərdə. Haqlısınız. Bəli. Haqlısınız, hər halda bu din faktorundan suistifadələr çox olur. Çeçenistanın da, Azərbaycanın da xilası
bir mənalı şəkildə demokratik dövlətin, demokratik cumhuriyyətin qurulmasıdır. Bunu mən izləyicilərimizə bütün məsuliyyətimlə elan edirəm. Yəqin ki, İlham bəyin də yanaşması budur. Gözümüzün önündə bir Gürcüstan nümunəsi var, Ukrayna nümunəsi var. Azərbaycanda çox təəssüflər olsun ki, adlarını qeyd etmək istədiyiniz şəxslər ki var, ictimai fikri çaşdırırlar. Artıq bir neçə gündür ki, bu manipulyasiyayla məşğuldurlar ictimai fikrə. Baxın, 22 fevralda getdik Ruslarla müttəfili bəyanaməsi imzaladıq. Olmasa biz də Ukraynanın gününü yaşayacaqdıq. Biz də 2008-ci Gürcistanın gününü yaşayacaqdıq. Bu cür olmaz. Millətlər, şərəfli millətlər öz bayrağı altında yaşayır. Öz qeyrətli liderlərindən qürur duyur. Yəni, mənim düşüncəm budur. Yəqin ki, verilişimizin son 5-10 dəqiqəsini İlham bəydən bu məsələ ilə bağlı fikrini eşidəcəm. Amma İlham bəy, mən dünən Xarkovla bağlandım, Odessa'dan bağlandım və bir də dünən və Kiyev ətrafı ilə bağlanmışdıq. Sizlə canlı yayımı siz bitəndən sonra, indi hal-hazırda İlqar bəy də əslində canlı yayımdadır, onu da alacaq içəri Odessa'dan, o Odessa'da durum nədir. Amma mənim üçün önəmli budur, hər halda siz paytaxtdasınız. Vuruşmaların, yəni savaşın əsas mərkəzi hansı bölgələrdir? Baxın, bilirik ki, şimaldan Xarkov tərəfdən gəlirlər. Kiyev özü Belarusiyanın 80-100 kilometrliyində hesab olunur da, Çernobıl qardadır. Bir də ki, donanma var. Hər halda sizə bir zabitlər birinə gələn məlumatlar, siz özünüz kifayət qədər aktiv və məlumatlısınız bu məsələ ilə bağlı. Əsas savaşlar harada gedir və Rusların əsas güc tətbiq etdikləri, yəni düşündükləri yerlər hansı nöqtələrdir? Bizim üçün çox maraqlıdır ki, yəni hər halda ictimai diqqət doğru olsun. Yəni Mariupol verildi buradakı. Mariupol bir neçə dəfə əldən ələ keçib. Yəni bu məlumatları da dəqiqləşdirmək istəyirik sizlə. Əldən ələ keçməyib, təbii Mariupol vurulub. Mariupola nəzarət edir Azov polku. Deməli, təbii ki, bu işğalçılıq və müharibənin qanunları bundan ibarətdir ki, hələ ki, paytaxtı tutmamsan, deməli Kiyevdən İlxan Nuriyev canlı bağlantımızdadır. Sən nə hakimiyyət? Ən böyük İlxan belə sanki bağlantımızda problem yarandı. Üzr istəyirəm bəy, üzr istəyirəm. Mənə zəhlər gəlir şeydən, bizim ərazi müdafiə gələcəyəm. Eşidirsiniz məni indi? Bəli, fikrinizi tamamlayın. Fikrim onunla ibarətdir ki, əsas məsələ, bütün dünya müharibələrində həmişə paytaxta hücum olur da. Paytaxta bayraq sancan, aydındır ki, Kiyevdə əsas müharibə gedir, Xerson Nikolayev istiqamətində gedir, yəni Kırım istiqamətində gedir. Təbii ki, şərqi istiqamətində gedir. Xarkovda və həmin o Elenerdənizi deyərlər, onların istiqamətində gedir. Bütövlükdə Ukrayna 3000 kilometr ərazidə, yəni 1000 kilometr Belarus ərazisindən, 2000 kilometr Rusiya-Ukrayna sərhəddindən hər yerdə müharibə gedir. Faktiki olaraq gedir. Amma əhali ayıqdır, sayıqdır, insanlarımız silahlıdır. Heç olmasa əllərdə bir 500-600 min, yəni insanlar könüllü alıblar. Yəni belə-belə şey üçün deyil, özlərin qorumaq üçün deyil, yəni müharibə üçün alıblar. Bizim regulyar ordudan, yəni döyüşən ordumuzdan əlavə olaraq, həm ikinci rezerv ordumuz Allah qoysa bugün sabahları döyüşə atılır. İnşallah əks həmlələr, əks hücumlar uzaqda deyil. Ona görə Rusiya da bunu bilir. Rusiyanın təchizatında da problem var. Rusiyanın deməli dediyim kimi demoralizasiya, yəni baş pozuqluq da yaranıb orduda. Çünki doğrudan da onlarda bilirsiniz mənim dostumdur. Yadınıza gəlsə 90 yanvarda gəmiləri qoymurdular. Kabul aeroportunu götürən Azərbaycanlı idi. Bizim dostlarımız idi. Əl-Əskər. Şamaxlıdır. Mən Mollalin oğlu deyirəm ona. Deməli deyir ki, biz Kabulda desant atılana qədər bilmirdik ki, hara gedirik. Pskov diviziyasında rota komandiriydi. İndi onun kimi, bunlar da yığıblar ki, gedirik, təlimə gedirik, nə bilim, nə edirik. Biz Ukrayna cəmiyyəti olaraq onları bəzən başa düşmürük. Çünki Rusiyada informasiya tamam başqa cürədir.
bu Ukrayna'da her şey hem ya mümkündür. Yani bizde sol muhalifetten tutmuş sağ radikal milletçilere kadar herkesin telekanalları var resmi, yani devlet. İmumilli çastatada, tezlikdə. Yani bizde bolluqdur bu mənada. Herkes her şeyi bilir. Rusya'da böyle değil axı. Rusya'da mesela doğrudan mən inanıram ki Rus əskərlərinin bəziləri deyirlər ki bizim biz təlimə gəlmişdik. Ve deyir ki mən bilmirəm mən Çiğ vilayetindeyim. Ola bilər. Yani mümkündür. Neye göre? Bəli, əlbəttə mümkündür. Yani niye gəlsin Ukraynada savaşçın Rus əskəri? Bəli, bəli. Neye... Belə hallar var. Mən demirəm ha hamısı elədir. Belə hallar da var. Bəli. Razıyam sizden. İlhan Bey, çok teşekkür ederim. Bundan artık sizi tutmayaq. Kiyev'den Ukrayna Zabitlər Birliği'nin Nəzarət Təftiş Komissiyasının sədri, bizim değerli soydaşımız, həm də Azərbaycan Demokratiya ve Rifah Partiyasının üzvü, tərəfdaşı belə deyək, Ukrayna'da. İlhan Nuriyev canlı bağlantımızı. İlhan Bey, teşekkür ederim. İlhan Bey, bilirəm, çok gergin durumdasın, ama bugünler lütfen bizden informasiyalar əskilib bir zaman zaman. Ben özür istəyirəm sizden, yaşda böyüyəm. Mən heç bir gərginliyim falan yoktu. Eğer yok, siz mənim bağlantı, vaxt gərginliyi, vaxt gərginliyi. Çok sağ olun. Vaxt gərginliyi həmişə var da, vaxt gərginliyi elədi ki. Çok sağ olun. Ya gerek ciddi işlerden haberi sizden işinlik. Heç bir gərginlik yoktu. Yani bunu bilək, psixoloji gərginlikdir. Yorğunluq var, vaxt zamanı, vaxtda problem ola bilər. Xalqımıza, milletimizə bir daha təşəkkür edirəm bugünkü aksiyaya görə, ama bunu çevirmek lazımdır Rusya oxuna, Rusya vektoruna, Rusya karşı vektora. Var olun. Var olun, yani heç bir gərginlik yoxdur, mən sizə bunu tam səmimi deyirəm. Çok sağ olun, Ülkan Bey. Çok sağ olun, mən də minnətdaram ki, yani sözümüz heç olmasa çatdıra bilirik sizin vasitəsiniz. Ya, sizin həmişə ehtiyacımız var sizin sözünüzə, sizdən sonra da Odessa'ya bağlanırıq. Kiyev'den İlhan Nuriyev'le canlı söhbətimiz təxminən 42-43 dəqiqə danışdıq. Mən İlhan Bey'e təşəkkür edirəm. Birinci izleyicimizin fikirlərini sadalayacağım. İlhan Bey'le sağollaşırıq. İlhan Bey, özünüzdən müğayyət olun. Mahir Abdullayev yazır ki, İlhan Bey, Zelenski ile qorunmaq ki, Dudayev'in başına gələnlər təkrarlanmasın. Mən rejissordan xahiş edirəm, əgər İlqar Bey'le canlı bağlantı Odessa'dan bərpa olunsa, İlqar Bey'i yayma dəvət edirəm. Bəli, İlqar Bey, yayma qoşu. Salam İlqar Bey, hər vaxtınız xeyir olsun. Hoş gördük. Hoş gördük yalnızca izləyicilər də. Hoş gördük izləyicilər də. Sağ olun, var olun. Odessa'dan İlqar Salmanoğlu, Milli Hərəkatçılar Birliyinin üzvü, həm də dəyərli soydaşımız. Odessa'dan Namiq Bey'le qısa bir danışmaq imkanımız oldu. Bilirəm, siz də dünən ABA Media'ya ətraflı məlumat vermişsiniz. İlxan Bey'le Kiyev'dən danışdıq. İlxan Bey, savaşın bir haritasının təxmini bizim için cızdı. Orada tabii ki Odessa liman şehri olarak ve önemli bir liman şehri olarak dünen de Namiq Bey dedi ki biz de bombardıman altındayız. Odessa'dan çoklu köçkünler var. Ama bugün size işi de İlqar Bey. Odessa'nın 27 fevralı nece keçdi? Buna kadar olan duruma da kısa demeli ekskurs edebiliriz. Buyurun İlqar Bey, sizi eşidin. Bəli, bir daha hoş gördük sizi. Elbette ölkədə müharibə gedir. Yani bütün ölkə ərazisi üzrə. Ve Odessa stratejik olarak, yani bu liman şəhəri olduğuna göre buraya yüksek səviyyədə hazırlıq, buralarda yüksek səviyyədə hazırlıq gedib. Mənim dediğim, mən məhəllələr indi şəhərdəydim. Şəhərə tam nəzarət edirlər. Özünü müdafiə batalyonları, bir də ki, milli qvardiyaları. Bilirsiniz nətərdir? Bayaqlarda mən dedi, biraz qulaq asdım Elxan bəyin də dediyi kimi. Burada prezidentdən Ukraynada yaşayan son, yəni ki, ən zəif adama qədər bu müharibədə iştirak eləyirlər. Kimisi əlində silah, kimisi ağlı ilə, kimisi çörək gətirməklə, su gətirməklə. Necə bacarırlar, hamısı iştirak edirlər. Bəli, körpələri, qocaları, xəstələri şəhərdən artıq çıxardıblar. Məsələn, dünənlər bir hadisə baş verib axşam. Biraz vaxtsız olaraq axşam üstü, yəni qaranlıqda yola düşüblər. Bir Azərbaycan ailəsi, ailə deyəndə bir neçə ayrılıb, qohum ailədirlər.
Ve istikameti düzgün götürmüyorlar, gidipler üzü Pridnestrovya tarafı. Pridnestrovya da Rus'un nezaretindedir. Diversant bir grubun ateşine tuş gelipler. Üç nefer rahmete gidip, sen filanlarımızda bir beş nefere yakında yaralıdır. Yani böyle bir acınacalı vəziyyət de olur. Ona göre artık bugüne kimi kim çıkıpsa çıkıp. Bu dəqiqə şəhərdən aralaşmağın riski daha böyükdür. Nəinki qalıb zirzəmilərdə gözləmək. Şəhəri bombalamırlar. Yəni Kiyevdəki kimi. Yəni Kiyevə artıq yəni girmək istəyirlər. Əsas istiqamət Xerson-Nikolayev istiqamətindən döyüşlər gedir. Çünki burada Odessa yalnız deyil də. Bu bölgə olaraq Xerson-Nikolayev, Odessa, bir də üzü o tərəfə, Xersondan üzü Xarkova tərəf. Belə bir taktiki savaş gedir. Əlbəttə ki, bütün ərazi üzrə, yəni Ukraynanın bütün ərazisi üzrə gedən döyüşlərin ssenarisi Xerson-Nikolayev bölgəsində də təkrar olunur. Yəni, Ukraynanın silahlı qüvvələri lazımı, gələkən cavabı verirlər və mən inanıram ki, geri də addım atmayacaqlar. Odessa şəhərin özünə gəldikdə təxribat qüvvələri var, təxribatçılar var. Çünki şəhərdə vaxtı ilə burada yaşayanlar, yəni rus pərəstlər var, olub həmişə. Onlar dünənləri, məsələn, burada bir rayon var, rayon mərkəzi var. Nədir onun adı? Vaynkomat deyirlərdi. Bu hərbi komitetinə hücum ediblər və onları zərərsizləşdiriblər. İstənilən təxribat gözlənilir burada. İndi hal-hazırda mən biraz dəli şəhərdən kənara çıxmışam. Çünki bölgə üzrədir də buralarda. Siz fürsətdən tapıb bir tanış var. Girmişəm orada əlaqəyə girmək üçün. Amma şəhərin mərkəzində o tərəflərdə artıq atışma səsləri gəlir və intensiv atışmalar gedir. Dəqiq məlumatım yoxdur, çünki indi kimdən kimə məlumat alırdım, onlar zirzəmiyə giriblər, telefonlarına da zəng çatmır. Dedilər mənə zəng elə ki, biz zirzəmiyə giririk, o zirzəmdə də telefonlar zəng çatmır. Partlayış səsləri eşidilir. Məsələn, ayın 24-dündən başlamış savaş günü gündən daha da intensivləşir. Yəni bizim indi Kiyevlə də, Xarkovla da hamımızın bir-birinə əlaqəmiz var. Sizin indi Odessa maraqlandırır deyən, mən Odessa'ya görə bir neçə gündür bura Odessa'da sırf belə gözləmə mövqeyindəydi. Yəni dəniz tərəfindən... Bütün şəhərlər maraqlandı əslində. Şəhər hansı şəhər? Çünki siz Odessa'dasınız, bilirəm ki, Odessa haqqında daha dəqiq informasiya verə bilərsiniz. Dünən bir dostumuz Mariupol haqqında yazdı. Biz onu dəvət elədik. İndi bizim Kiyevdə, Xarkovdan, Kiyev ətrafından... Başqa şəhərlərdən dostlarımız Kırım ətrafındakı o bölgələrdən dostlarımız var, amma hər halda savaşın mərkəzi olan yerlər daha önəmlidir. Və başqa şəhərlər haqqında məlumat varsa onları da deyə bilərsiniz. Valla məlumatlar var ya, amma başqa şəhərdə yaşayanlar o məlumatları həm dəqiq edirlər, həm də hiss eləyirlər. Yəni, mən məsələn deyə bilərəm, bizdə məsələn mən Sumu istiqamətindən, bu Sumu rivayəti var. O istiqamətdən, yəni çox güman ki, məlumatınız yoxdur. Mənim də müəyyən tanışlarım var orada, biz əlaqədə oluruq. Oralarda Rus qoşunları sərbəst hərəkətdədirlər. Əhali şokdadır, əhali zizəmlərdədir. Ukrayna əsgərləri görsənmir, görünür ki, o tərəfdən cəbhəni yarıblar və üzü Kiyevə hərəkətdədirlər. Yəni texnikalar zadı Sumu vilayətindən gəlir, amma qarşısı da alınır. Belə bir taktika var da, bizim qədim Türk taktikası da, buraxırlar, qapana salıb, hər tərəfdə də dağıdırlar. Keçənlər də, bəli, mən eşitməmişdim onu deməyə. Çox gözəl taktika, çünki bütün cəbhə boyu dirənib yansı edilər, artıq mən inandım sizə, 24 saat, uzaq başı qoyulsun 48 saat ərzində məsələ bitmişdi. Amma get-gedə bunlar... məsələnin quru ilə həll olunmamağını görüb, artıq yəni bu görünür, bütün dünya da görür ki, quru savaşında Ukraynalılar Ruslardan daha
hazırlıqlıdırlar, həm də müdafiə olmurlar da. İndi hücum edən tərəf birazları çətinlik çəkir nəyə görə? Çünki artıq şəhərlərə dirənib. Bunlar bıraxıblar şəhərlərə, gəlin biz qorxmuruq. Şəhərlərə dirənib. Şəhərlər də o Grozunda elədiyi kimi raket atəşinə tutmadan mümkün deyil də məhv eləmək. Çünki bunlar öz yerindədirlər və həqiqətən də döyüşkən xalqdır. Artıq bizim xalqımızdır. Döyüşürlər Rusa qarşı. Bizim artıq raket atəşlərinə, top atəşləri həmişə olub, artıq raket atəşlərinə keçiblər. Bu da o deməkdir ki, onlar artıq görüblər ki, yavaş-yavaş məğlubiyyətə uğrayırlar da. Çünki Çeçenistanda yadınızdadırsa, bunlar heç bir şey eləyəmirdilər. Rus savaşıdır. Onlar raket atəşinə tutmasaydılar Çeçenistanı, bugünə kimi orada savaş gedərdi. Eyni şeydə burada təkrar olunur. Rusun da taktikası... İzləyicilər də eynisi deyən kimi, məsələn, yazıblar ki, vilayətinin Buca şəhərində Ruslar darmadağın edildi. Ki, ətrafında İrpin şəhəri Ruslardan təmizləndi. Ukraynlar Hosmotel aeroportu uğrunda əks tutdular. Yəni, aşağı-yuxarı bayaqları, biz İlxan bəylə bunları danışdıq. İndi dostlar bilmirəm, haradan yazırlar. Baxın, İlqar bəy Odessa'dan yazır. Hörmətli İlxan bəy də Kiyevdən danışırdı. Dünən biz Xarkovla əlaqə saxladıq. Baxın, biz birbaşa şəhərlərin özü ilə danışırıq. Orada yaşayan soydaşlarımızla əlaqə qururuq ki, gerçək informasiyanı onlardan eşidək. Lütfən informasiyaların dəqiqliyinə diqqət edin. Rusiyanın informasiya vasitələri, təbii ki, vicdanlı rusları qoyuram kənara. Dövləti nəzarətdə olan informasiya vasitələri. Azərbaycanda 5-ci kolonun ünsürləri olan, yəni hələ də Azərbaycanı Rusun koloniyası kimi təsəvvür eləyənlər var. Qanı qanımızda olanlar da var, təəssüflər olsun ki. Evet, onların da informasiyanı çaşdırırlar. Əhalinin ictimai fikri çaşdırırlar. Ona görə mən çox xahiş edirəm ki, bizim kanal vasitəsilə soydaşlarımızla qurduğumuz bağlantını mötəbər hesab edeyim. Biz bunları sizə görə eləyirik ki, lütfən siz də efiri paylaşın, bəyənin ki, daha geniş auditoriya izləsin. Buyurun İlqar bəy, biz nəyə görə Odessa ilə bağlı danışırıq? Odessa Ukraynanın gəlmiş keçmiş ən böyük şəhərlərindən və ən önəmli şəhərlərindən biridir və təbii ki, ora hədəfdə olacaq. Təbii ki, ora hədəfdə olacaq və mən nəyi sizdən soruşmaq istəyirəm açığı? Dünən Xarkovda da insanlar zirzəmlərdədir, insanlar bomba altındadırlar. Amma biz də bir təxminən bir il yarım olmamış öncə Qarabağda savaş apardıq. Ukraynanın o bölgələri ki, məsələn, savaş alanı deyirlər, savaş meydanı deyirlər. O bölgələrdə normal həyat mümkündürmü? Bu varmı? Yəni, məsələn, Odessa'da durumu mən istəyərdim təsəvvür edəyəsiniz və təsvir edəyəsiniz izləyicilərimiz üçün. İşlər, iş deməli, saatları ləğv olur, hər kəs zirzəmlərdə keçir. Mən aladığım qədər budur. Bunu zəhmət olmasa deyin. Mən açıqdan elə sözümü ora gətirirdim. Deməli, bizdə Azərbaycan xalqı ilə Ukrayna xalqının zaten tarixi taleyi eynidir. Bir dənə ən böyük düşməni həm Ukraynanın, həm Azərbaycanın düşməni Rusiyadır. Əsas böyük düşməni. Çünki o Rusiya imperiyası baskısı altındayıq. Və eyni cürə, məsələn, bizim 44 günlük savaş və yaxud da ki, birinci Qarabağ savaşında könüllülərin döyüşə atılma əzmini biz bilirik. Və şəhidlik zirvəsinə ucalmaq ən böyük arzu, döyüşün arzusu olub. Bunlarda da, yəni Ukraynalıların da belə bir imanı var. Bunlar ölümdən qorxmurlar. Ölümü özləri üçün ən böyük zirvə sayırlar. Və ona görə də gülə-gülə, əhval-ruhiyyə ilə və bütün kəndlərdə, məsələn, mən vilayət iki gün bundan qabaq, vilayətin bəzi rayon mərkəzlərində oldum, bir neçə. Hər yerdə könüllü yazılır. Hər yerdə silah verirlər və patrul xidmətləri aparırlar. Hamısı da öz ərazilərini qorumağa hazırdırlar. Hətta sakit, heç bir, yəni ki, hələ döyüşdən tam kənar, heç taktiki, strateji bir mahiyyəti olmayan yerlərdə belə gedib yazılıb, kim mütəxəssis isə artıq göndərirlər hərbi hissələrə, yəni öz ixtisası üzrə. Qalanlarda yerli müdafiə komitələri, batalyonları yaradıblar. Hər yer, məsələn, şəhərin mərkəzidir və qəsəbəsidir. Çağırıblar, müəyyən yerlər var, hələ ki deyir, ehtiyac yoxdur, çünki gücümüz var savaşmağa.
Ama pasportu verip silah almağa istənilən vaxtı çağırıla bilərlər. Elan eləyəcəklər, yerlər var. Gəlirlər pasportu verir, çünki bunlar bilirlər də, hamısı bir-birinin artıq sistemdə vardılar. Yəni o məsələdə bütün Odessa vilayəti üzrə artıq tam, yəni düşmənə qarşı savaşa son, hətta qadınına, orada yerdə qalan qocasına, cavanına qədər hamısı hazırdır. Bir izləyici yazır ki, çox təəssüf ki, Odessa dünəndən mühasirədə qalıb. Ümid edək ki, Odessa yaxşı müdafiə olunacaq və ruslar geri oturulacaq. Biz indi Odessa'dan danışırıq. Odessa'da, Odessa mühasirədə deyil. Nəyə görə? Odessa'dan çıx, mən yəni deyirəm də bir yerdə oturmuruq. Mən nədir, neyin iliyə o, yəni bizim verilişin şey deyil, məhsi deyil. Bəli, yəni Odessa'dan buradan üzü yuxarı çıxırsan, üzü Kiyevə getkinə. Belə də indi xəritə ilə deyirəm də üzü yuxarı. Yol açıqdır. Sadəcə Odessa'nı hələ toxunmurlar. Əsas məsələ Kiyev həll olunmasa və Xarkov həll olunmasa, o cümlədən Mariupol həll olunmasa, Odessa'nı götürmək bunları hələ elə də sərf eləmir. Bir də Odessa'nı götürmək üçün mütləq, mütləq Xerson və Nikolayev götürülməlidir. Yəni qabana salmaq üçün. O dəniz tərəfdə zaten onlar hücum edə bilərlər, dənizdir. Ona görə qapana salıb Odessa'dan Odessa'nı götürüb elə bir ki hər tərəfdən Ukraynanı dəniz tərəfdən yardım dənizdən təcrid edəcəklər Ukraynanı. O Odessa mühasirədə deyil. Odessa yəni ki giriş çıxış var. Gediş-gəliş var, düzdür ta. Biz ona görə sizlərlə əlaqə saxlayırıq ki, gerçəkləri deyək bu insanlara. Yəni, yenə deyirəm, fikirlər dəyişilir. Yəni, gedib kimsə hansısa bir xəbər agentliyindən nəsə xəbər götürüb burada çıxmaqdansa, birbaşa çıxırıq, Odessa'ya sizə məlumat veririk. Birbaşa Kiyevdən sizə məlumat veririk, əziz dostlar. Müfət bəy, mən üzr istəyirəm. Mən, məsələn, bizim ABA mediada da dedim bu sözü. Mən YouTube'dan, sonra indi baxmayın, indi dostlar çoxdur. Onların dediyi məlumatları ümumiyyətlə demirəm. Mən rəsmi bildiyim və yaxud da ki, tam bilirəm ki, rəsmi adamdır və özüm gözümlə gördüyüm məlumatları deyirəm. Yoxsa birazları verilişi maraqlı eləmək üçün, yəni ki, çatdırmaq üçün birazları eşitdiklərimi deyərəm, amma onların %100 olduğu bəlli deyil. Əsas məsələ bizim bu dəqiqə vurguladığımız məsələ döyüş əzmidir. Və hələlik şəhər hələlik deyəndə inşallah axıra kimdə şəhər Ukraynanın ərazisi sayılır, yəni döyüşlər getmirdi bu dəqiqəyə qədər, indi çalışırlar biraz təxribat eləsinlər, o səslər də təxribatçı divizyon qruplarının səsləridir, yəni ki onları basırlar, onlar bu mənədə çox güclü işləyirlər. Məsələn Kiyevdə də indi eşitdim ki Elxan bəy də deyil, bizim də məlumatımız vardı ki neçə günlərdir, hər gecə axşam düşəndən başlayırlar, elə bir indi məsələn bəlkə də başlayıblar ki evdə. Qaranlıq düşəndən başlayırlar, səhərə kimi, işığa qədər girə bilməyiblər və onları da darmadağın eləyirlər. O cümlədən çox güman ki, indi Odessa'da da onu, mən dediyim söz, ola bilər 2 saatdan sonra Odessa'da nəsə güclü atışmalar və döyüş başlaya, o da döyüşlər nə olacaq, təxribat qüvvələrini yox eləmək üçün. Var. Divizyon qruplar var. Dünənlərdə bizim dediyim o Azərbaycanlıları qətlə yetirən divizyon qruplardır. Hamısı tökülüblər. Pridnistrovye tərəfdən bəri gələ bilirlər. Bunların da taktikası var. Ukraynaların taktikası var. Bu o demək deyil, bunlar nəzarət eləmirlər. Onları görürlər 100%. Sadəcə müəyyən mövqeyə qədər buraxırlar ki, bir-birinə hamısının bir-birindən göz qabağında olsunlar və məhv eləsinlər. Əsas məsələ havadan mühafizə məsələsidir. O sistemi bunlar tam bütün Ukrayna üzrə həll eləyə bilsələr, mənə gəlir ki, bu onsa Rusiyanın məhvidir bu addımı atmaqla, yəni müharibəni başlamaqla, Putinin məhvidir. Rusiya, Putin rejiminin məhvidir. Özünü orada bağlayıb neçə illər, neçə yüz ildə yaşasa, heç bir dünya onlarla artıq danışmayacaq, o sistem dəyişməyincə. Amma daxildə son Ukraynalı nəfəs alana qədər bu döyüş davam edəcək. Buna biz inanırıq. Başqan. Mən təşəkkür edirəm İlqar bəy sizə. Mən sizin hələ adaşınız İlqar bəy yazdı. Ukrayna xalqı hörmətə, sevgiyə, qələbəyə layiq xalqdır. Azərbaycan həmişə olduğu kimi
Bugün de Ukrayna halkına yalnız qələbə arzulayır. Bugün de çok güzel bir aksiya oldu Ukrayna səfirliyinin karşısında. Bəli, çok sevindik. Türkoğlu Türk, biz de teşekkür edirik bizim izleyicimiz. Cəsur Ukrayna döyüşlerine halkına şərəfli Ali Başkomandan Zelenski'ye Allah yar ve yardımcı olsun. Amin. Ukrayna'ya kömək edə bilmirik. Məmməd Rəhimov, Allah kömək olsun Ukrayna xalqına. Biz elə mənəvi dəstək və mən düşünürəm ki, siyasi və informasiya dəstəyi versək, elə Ukraynalıların da, Ukrayna'da yaşayan yarım dönə yaxın soydaşımız üçün də elə İlqar bəy də onlardan biridir, dəyərli soydaşımızdır. Orada yaşayır. Demirxanlı mən... yazır, salam, xahiş edirəm, bəzi döyüş taktikalarını söyləməyin. Şübhəsiz ki, burada indi hər halda döyüş taktikalarını söyləməyə gərək yoxdur. Biz ümumi durumu dəyərləndiririk. Mən özür istəyirəm, Rüfət bəy, buyurun, biz taktikanı demirik. Bunu burada mən özür istəyirəm. O, bu taktikanı burada kənddə yaşayan bütün insanlar hamısı bilir, bu taktika deyil. Yəni göz qabağında olan şeydir, 21-ci əsrdir. Yəni 41-45 olsaydı, deyərdim, mən bunu demək olmaz. Bu görünən şey, olan şeylər. Maraqlı videolar yayıldı İlqar bəy. Meşədə Ukraynalı qadınlar, yaşlılar, gənclər, Molotov kokteyllər düzəldirlər. Mən az öncə Poltava vilayətindən bir xanım dedi, mən Kiyevdən Poltavaya kəndə çəkilmişəm. Of silahları ilə belə sanki xalq bu qədər bu Moskvaya nifrət edirmiş. Nəyə görə? Bizə də o Moskva o zülmü edib. Mən yenə deyirəm, burada söhbət sadə Rus xalqından getmir. Güzərlə həyata keçirilən şovye siyasətdən keçir. Və bugün mən düşünürəm ki 10 noyabr bəyannaməsini Azərbaycana qarşı tətbiq edilən, elə 20 yanvarın da 26 fevralın da qisası alınır Ukraynada. Və biz bu məsələyə bir tərəf qala bilməliyik. Biz bu məsələdə haqlının yanındayıq və Ukrayna xalqının, Ukrayna dövlətinin, Ukrayna ordusunun qəti qələbəsinə qədər ən azından mənəvi dəstəyimizi əsirgəməməliyik. Çox təşəkkür edirəm İlqar bəy. Sonda yenə də buyurun sizi eşidək. Bəli, Rüfət bəy, mən sizin dediyiniz bu xalqın birliyi haqqında bir bu Odessa'dır da, Odessa öz məzəsindən qalmaz, onu mən deməliyəm. Bu kokteyl Molotov, bunlar adını dəyişiblər, Bandera Smoothie, yəni Bandera kokteyli, Smoothie kokteyl deməkdir, yəni ki, Ukrayna dilində. Bandera'daki bunlar milli qəhrəmanıdır, həm komünistlərə, həm faşistlərə qarşı. Putin də dedi, onlar Bandera'sızdılar. Yox, o Putin'in şeyidir. Mən dediyim nədir? Bunlar o kokteyli düzəldirlər burada Odessa'da. Bu bomj bilirsiniz də, yəni ki, yəni küçədə yaşayan, artıq yəni ondan aşağıda təbəqə yoxdur. Yaxınlaşıblar, deyirlər, putulka narahat olmayın, putulka deyirlər, şüşə qablar bizdikdir, pul da istəmirik. Özləri yığdıqları onlara onunla dolanırlar da. O şüşələri onlar təmin ediblər. Deməli, Ukraynada prezident başda olmaqla ən aşağı təbəqəyə qədər bunlar Rusiyaya qarşı müharibəyə giriblər. Belə bir gücün qarşısında dayanmaq mümkün deyil. Sadəcə həqiqi mənada da qərbin dəstəyi lazımdır, hərbi dəstəyi lazımdır. Hansı səviyyədədir, necədir o, indi həllirlər. Bir də mən sizə deyim, birinci gün, əlbəttə ki, həmişə bütün müharibələrin ilk günü şok vəziyyəti olur. Hətta prezidentin özü də cavan oğlandır. Yəni, hamı bilir də, bu aktör olub. Prezidentin özü də şokda idi. Amma onun televiziyayla çıxış eləyib və mən buradayam, göstərir, mənim fraksiyamın böyüyü və nazirin göstərir, hamısını göstərir, biz buradayıq, yəni mərkəzdə və binanı göstərir. Ondan sonra əhval ruhiyyənin qarşısını almaq olmadı. Şokdan çıxdılar hamısı. Deməli, tarixi bir paradoksa baxın. Sovet hakimiyyətinin dağıdıcı yəni şəxslərdən biri Ronald Reagan olub, aktyor. Bugünlərdə Rusiya imperiyasının qarşısında durub və onun çökməsinə səbəb olan şəxsin birincisi də yenə də aktyor Putin, Zelenskidir. Putini məhv eləyir. Kaş ki, burada bir çox gözəl bir dənə belə bir söz getdi. Bundan istəyirdim fikrimi tamamlayayım. Aktyordan artistləri, aktyordan prezident olar. Kaş prezident aktyor olmasın. Prezident artist eləməsin. Bəli, yəni mən biraz məzəli dedim də. Yəni artist eləməsin. Çox təşəkkürlər İlqar bəy. Buyurun. Mühkəm olun. Yəni
Elimizden yalnız bu gelir hele ki. Yani kaş Azerbaycan. Valla siz büyük işler görürsünüz. Yani. Sizin gördüğünüz işleri yani dünyaya hay salmak, Azerbaycan'ın özünde açıklamak bunu. Bunu Azerbaycan'a da lazımdır. Biz şimdi Azerbaycan'ın burada vurgulamırız. Bütün insanlara lazımdı. Sizler olmasa Rusya teklenmezdi. Yani insanların beyninde teklenmezdi. Size de teşekkür ederim. Sağ olun Aziz İlgar Bey. Aziz izleyiciler nazarına çatdırıram ki bugün az önce İlgar Salmanoğlu Odessa'dan soydaşımız Odessa'daki durumu anlattı. Ondan önce de biz Kiev'e bağlanmıştık. İlhan Nuriyev Kiev'den değerli soydaşımız. O da Kiev'deki durumu anlattı. Her gün çalışacak ki hem Ukrayna'dan canlı bağlantılarımız olsun hem de bu prosese, bu duruma bir ictimai dikkate mütləq cəlb eləməliyik. Dünyanın istənilən nöqtəsində yaşayan soydaşlarımız da cəlb eləyəcəyik bu məsələyə ki, yaşadıkları ölkələrdə, bax biz Azərbaycandayıq, Türkiyədə, Avropada olan dostlarımız da bu məsələyə təbii ki, bir yana deyirlər. Onların da fikirlərini sizlərə təqdim eləyəcəyik. Sağ olun, sağ ol, qalın. İlqar bəy, təşəkkürlər. İzləyicilərimizə təşəkkür edirəm. Hər kəs burada Slava Ukrayna deyir. Biz də Slava Ukrayna deyirik. Heroyam Slava. Sağ ol, Heroyam Slava. Seyş olsun, var olun, sağ olun. Sabah yenə də saat 21-də canlı yayında olacaq. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Tanrı Ukrayna. İnsanları qorusun. Sağ olun. Sağ olun, var olun.